Hər bir hadisəyə hazır olmalıyıq devizi altında keçirilən tədbirdə məktəblilərə əyani vəsaitlərlə yanğın zamanı görülməsi vacib olan tədbirlər barədə məlumat verilib. Praktiki üsulla yanğın söndürən balonlardan istifadə qaydaları və alovun ətraf ərazilərə yayılmamasının yolları öyrədilib. Zəruri hallarda xəsarət alan şəxslərə ilkin tibbi yardımın göstərilməsi nümayiş etdirilib. Yanğın təhlükəsizliyi və dəm qazından qorunma üsullarına da toxunulub. Tədbirlərin keçirilməsi vacib bir haldır. Bildiyimiz kimi o hadisələrin baş verməsində, böyük miqyas almasında marifləndirmə işlərinin az olması, insanların hadisə baş verərkən davranış qaydalarını bilməməsi böyük rol oynayır. Fövqəladə Hallar Nazirliyinin yanğın təhlükəsizliyi ilə bağlı hazırladığı video çarxda nümayiş etdirilib. Qeyd edək ki, 2014-cü ilin yanvar ayından etibarən Şəmkirin Heydər Əliyev mərkəzində Mənim Bir Günüm layihəsi çərçivəsində müxtəlif mövzularda məşğələlər keçirilir. Vüsalə Cəmal, Natiq Hüseyin, Anar Məhərrəmoğlu, Şəmkir.